Yunus adında oğlandı. Hardası diyeyim 28-35 yaş arası var belə. Oğlan elə bir ki bir polis vurub silahını götürmüş axtarışdaydı belə. Həmin o oğlandı. Elə bir ki Gəncədə Qlavnı deyən yer var. Qlavnın vermağın qabağıdır. Biz həmişə ora Qlavnı deyirik. Elə mərkəzi Gəncənin mərkəzi düz icra başçısının yan tərəfi. Orada gəlibdi taksi şoförlərini şeylikdə təhqir eləyibdi. Təhqir eləyibdi. O da ki, oğlan görübdü, qıraqdan dözməyibdi. Başa üç dənə çıxarıb birini telefonun teline qoyub, üç dənə də buna, biri də bunun göz nahiyəsindən tutdu.